Zəngəzurda sərhəd delimitasiyası və demarkasiyası prosesini aktiv şəkildə gündəmdə saxlayan erməni mediası daha bir məlumat paylaşıb. Erməni kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, Akop Avetyan Azərbaycan ordusunun Qut kəndi istiqamətində daha 200-300 metr irəlilədiyini iddia edib. Onlar heç yana çəkilməyiblər, əksinə, bir az da irəliyiblər. Bu, o demək deyil ki, onlar haranısa zəbt ediblər, sadəcə mövqə tutublar, deyə Avetyan bildirib. Bu məlumatın yalan olduğuna kifayət qədər əsas var, çünki Azərbaycan ordusu qüvvələri geri çəkib, ancaq mövqeylərdə qalır və hər hansı dəyişikliyin olmadığı açıqlanıb. Bu cür məlumatlarsa sadəcə hazırki danışıqlarda qıcıqlandırma məqsədi daşıyır. Ümumiyyətlə, Ermənistan siyasətçilərinin bugünkü fəaliyyətinə baxanda görmək olar ki, onlar məsələni hansı istiqamətə çəkməkdə maraqlıdır. Ermənistan Xarici İşlər Nazirliyinin rəhbərinin müavini Artak Apitonyan ölkədəki səfirlərlə görüşüb və Azərbaycanın Ermənistanın güya sərhədlərinə müdaxilə etdiyi yalanını onlara sırayıb. Ermənistan Müdafiə Nazirliyi isə ölkədəki səfirliklərin hərbi attaşeləri ilə nazirlikdə görüş keçirib və onları inandırmağa çalışıb ki, Qaragöldəki bəhs edilən ərazi Ermənistana aiddir. Ermənistanın Xarici İşlər Naziri vəzifəsini icra edən Ara Avazyanın Fransanın Xarici İşlər Nazirliyi başçısı Jean-Yves Le Drian'la danışığı baş tutub. Bunun ardınca Fransa Xarici İşlər Nazirliyi Bakı və İravana Azərbaycan ordusunun geri çəkilməsi barədə razılığa gəlmək üçün çağırış edib. Bütün bu sadaladıqlarımız Ermənistan hökumətinin bugünkü şikayətlərinin yalnız bir hissəsidir. Bura Ermənistanın xarici ölkələrdəki səfirlərinin və diasporunun fəaliyyətini də əlavə etsək, Ermənistanın bütün siyasi diplomatik bacarığını bu olay üzərində qurulan şouya həsr etdiyini görmək mümkündür.